Allah subhanahu ve teala takva barasında buyurur ki: Ya eyyuhellezine amenu taqullaha hakka tuqatih ve la tamutunna illa ve entum muslimun. Ey iman getirenler, sözün asıl manasında takvalı olun ve dünyadan köçerken Müslüman olarak köçün. Allah'ın ve izzetine, celaline Allah bizi İslam ve takva ile yaşayıp İslam ve takva ile dünyadan gidenlerden karar versin inşallah. Amma o bazı mülahizeleri ikinci hutbeye saklıyorum. Amma birinci hutbenin mevzusu Allah subhanahu ve taala Bakara suresi 123. ayada buyurur: أعوذ بالله من الشيطان الرجيم واتقوا يوما لا تجزي نفس عن نفس شيئا ولا يقبل منها عدل ولا تنفعها شفاعة ولا هم ينصرون صدق الله العلي العظيم. Okuduğum mübarek ayet kıyamet günü barasındadır. Ve bu ayette Rabbimiz, Halikimiz kıyamet günü ile bağlı dört mühim hususiyeti, sifati bizim nezerimize çatdırır. Ve ayenin tercümesi doğma Azerbaycan dilinde beledir ki, Allah Teala buyurur: Vettequ yevmen, korxun o günden. Hansı günden? Başlayır o günün sifatlarını saymağa. La tedzi nefsun an nefsin şey'a. Hiçbir insan diğer insan için məsuliyyət daşımayacaq ve ona cevabdeh olmayacaq. Ve la yuqbalu minha adlun. Ve hiçbir nefsden kıyamet günü adil kabul olunmayacaq. Burada adildən məqsəd ədalətdir. Burada adildən məqsəd odur ki, yəni karşılıqlı bir müqabil, bir muzd, bir əcr, bir fidyə kabul olunmayacaq. Məsələn, günahkaram, nəsə ödüyüm ki günahım bağışlansın. Allah deyir, bu qiyamətdə olmayacaq. Və la tənfəuha şəfaətun. Və qiyamət günü heç bir nəfsə şəfaət fayda verməyəcək. Və la hum yunsarun. Və onlara kömək olunmayacaq. Deməli, heç bir kəs digərindən məsuliyyət daşımayacaq. Heç bir kəsdən fidyə, kəffarə, ədl alınmayacaq, muzd alınmayacaq, heç bir nəfsə şəfaət fayda verməyəcək və heç kəs kömək olunmayacaq. Bu dörd sifəti Allah qiyamət günü barəsində buyurur. Əlbəttə, vaxt çox azdır, cümə xütbəsinin vaxtından kənara çıxmayaq, qısaca bəzi nöqtələrə işarə eləyək. Onlardan birincisi budur ki, Allah Qur'an-ı Kerim'də bilirik ki, qiyamət günün yevm adlandırıb. Ya yevmə izin deyir, ya yevm deyir, ya yevmuddin deyir, ya yevmul fəsl deyir və s. Amma nə adın qoysa da qiyamətin qiyamət günü, fəsl günü, cəm olmaq günü, vaqiyə günü və s. və s. Allah görürsən ki, onu gün adlandırır. Burada belə bir sual meydana gəlir ki, görəsən bizim bu günümüz ki var, gecə və gündüzdən ibarət olan gün, 24 saat gün, qiyamət günü də elə bu cür gündür, Allahdır, yəni gecə olacaq, gündüz olacaq, yoxsa başqadır bunun mənası. Allah hifz eləsin bizim böyük müfəssirimizi, böyük alimimizi, əlbəttə alim sözün ona demək də azdır. Çünki bəzi insanlar var ki, onlara alim deyəndə onlar şərafətlənir, amma mən elə bilirəm ki, Cəvadiyyə Amuli kimi bir ustada alim deyəndə alim sözü şərəflənir, o özü yox. Ona görə azdır, bu cür sözlər, titullar azdır o kişi üçün, doğrudan da azdır. Allah onun ömrünü uzun eləsin, Allah onu İslam ümmətinə çox bilməsin inşallah. Ayətullah Cavadi Amulu deyir ki, sözsüz ki, bu qiyamət günündən məqsəd gecə və gündüzdən ibarət olan bizim bildiyimiz bu dünyada olan gün deyil. Nə üçündür? Ona görə ki, axı Quran bizə buyurur ki, İzə şəmsü kuvirət və izə nücumun kədərət və s. Ki, o qiyamət günü günəşin işığı sönəcək, ayın nuru gedəcək və yer və göylər həlak olacaq, dağlar əriyib didilmiş yun kimi olacaq. Deməli, günəş əgər əriyəcəksə, o zaman daha gün deyəndə yerin günəş ətrafında 24 saat ərzində tam dövr etməsi sözsüz ki, o qəsd olunmur. Nədir onda məqsəd və gündən? Və bəzi ayələr də var ki, bizə başa salır ki, o gündən məqsəd odur. Məsələn, Həd surəsində Allah Teala buyurur: "Və inne yevmen inde rabbika ka alfi sanatin mimma ta'dun."
Allah'ın yanında bir gün sizin saydığınız min il kimidir. Özellikle elf, demir, min ildir. Min il kimidir. Sanki min ildir. Veyahut Ma'arid suresinde te'arucul melaiketu ve ruhu ileyhi fi yevmin kâne miqdaruhu khemsine elfe sene. O gün ki melekler ve ruh Allah'a meyrac edecek, uruc edecek, yükselecek Allah dergahına ve o zaman günün bir günün miqdarı, ölçüsü 50 min ile beraber olacak. Yaxşı, necə min il kimidir, sonra 50 min ile beraberdir? Sözsüz ki, ağa buyurur ki, burada məqsəd müddət bildirir. Yani bir müddət. Daha gün deyəndə burada ya bir il, ya iki il, ya üç il, ya beş il qəsd olunmur. Allah subhanahu ve ta'ala bizə demək istəyir ki, qiyamət günü dedikdə o gündən məqsəd bizim bildiyimiz və öyrəşdiyimiz bu günlərdir. Bəs nədir onda? Ağanın, ustadın, o böyük şəxsiyyətin gözəl bir ibarəsi var. Buyurur ki, burada gündən məqsəd, qiyamət günündə gündən məqsəd vi'a'u zuhuril haqq. Haqqın zahir olma məqamıdır. Haqqın zahir olma, aşkar olma məqamıdır. Orada gündən məqsəd nəinki bizim adət elədiyimiz gün. Bir zaman, istəyirsən zaman da demə, bir mövzudur, bir məkandır, bir məqamdır, bir viadır, qabdır, həmən o qabda haqq zahir olacaq. Bir şəraitdir ki, o şəraitdə haqq qisar olacaq, haqq aşkar olacaq. Allah həmən o şəraiti adlandırır gün, çünki insanların gündən adəti var. Yaxşı. Bu gün aydın olandan sonra ki bizə qiyamət günü nədir? Allah Teala bu ayədə bizə mühüm bir məsələni başa salır. O məsələ bundan ibarətdir ki, əzizlərim, bizim bu günləri yaşadığımız bu dünya həyatı, biz bəzən ayrı-ayrı yaşasuyda, bir-birimizdən ayrı-ayrı, eyni vaxtda məsələn görürsən ki, milyonlarla insan bir məkana cəm olmur. Biz hamımız bir yerə cəm olunmasaq da, amma bu aləm, bu dünya ictimai, nizam burada ictimai nizamdır. Ola bilməz ki, biz fərd şəkilində yaşayaq. İnsan ictimai varlıqdır. Nə deməkdir bu söz? Yəni, insan cəmiyyətlə yaşayır, cəmiyyətin dərdinə şərik olur, bir-birimizdən asılıyıq, bir-birimizə ehtiyacımız var. Demişəm bunu bir dəfə qabaqlar, yenə təkrar deyirəm, ola bilsin, əzizlərə eşitməyiblər bu hədisi. İmam Baqir əleyhissalamın yanında biri dua eləyəndə ki, o duanı biz də eləyirik, təəssüflər olsun. O duanı eləyəndə İmam Baqir əleyhissalamın yanında hansı duanı? Əllərin qaldırdı, dedi ki, ilahi, məni özündən başqa heç kəsə möhtac eləmə. İmam Baqir əleyhissalam eşitdi bunu, dedi, sən düz dua eləmirsən. Sən düz dua eləmirsən. Nə deməkdir ki, ilahi məni özündən başqa bir şey ehtiyac bir kəsə möhtac eləmə. Dedi, ağa, bəs onda necə dua eləyim? Dedi, dua ilə gələn ki, ilahi, məni şər bəndələrə, məni pis insanlara, pislərə möhtac eləmə. Nəinki ilahi özündən başqa heç kəsə möhtac eləmə. Sən ola bilmərsən ki, həm müəllim olasan, həm ruhani olasan, həm bənna olasan, həm dülgər olasan, həm dərzi olasan, həm parıxmaxır olasan, həm. Ola bilməz ki, sözsüz ki, ruhani övladı təhsil alsın, müəllimə ehtiyacı var. Sözsüz ki, müəllimin övladı dini tərbiyə alsın, ruhaniyə ehtiyacı var. Sözsüz ki, ev tikəndə bənnaya ehtiyacın var. Allah bu dünyanı ehtiyac üzərində qurdu. Nə üçün? Biri soruşar, nə üçün? Niyə görə ehtiyac? Əzizlərim, fəlsəfəsi, hikməti budur. Çünki ehtiyac duyulan bir şeyi insan əzizləyir, istəyir. Nə vaxtı maraqsız olur, istər insan olsun, istər hər hansı bir varlıq. Nə vaxtı maraqsız olur, o vaxtı ki, ona ehtiyac duymursan. Misal deyim sənə, bir dənə sadə misal. Bunu həmişə mən kətdə misal deyirəm. Qışda heç kəsin yadına, o rus dilində ventilyator deyirlər, bizdə deyək sərinləşdirici. Qışda heç kəsin yadına o düşmür. Allah bilir evin hansı tinindədir, küncündədir. Toz basıb, köhnəlib, yadımıza düşmür. Amma elə ki, yay başlayır, hə, iki əl də istəyirik qonşudan borcalay, axtaray onu, harada qalıb, təmir eləyək, xarab olubsa, filan, təzəsini alay və s. Nə üçün? Niyə? Niyə aylarından heç yadıva düşmürdü ki, o hardadır? Çünki ona ehtiyac duymurdu. Elə ki, ehtiyac duydun, sən üçün əziz oldu.
qiymətli oldu, dəyərli oldu. Ona görə əzizlərim, biz əgər insanlar anlasuy, başa düşsük ki, biz ictimai varlığı, bizim birimizin digərimizə ehtiyacı var, o zaman biz bir-birimiz üçün dəyərli olacaq, biz bir-birimiz üçün qiymətli olacaq. Yox, əgər biz əgər bir-birimizə bu ehtiyacı hiss eləməsək, bu möhtaclığı hiss eləməsək, elə maraqlıdır yeri gəlmişkən bunu da deyim ki, elə ona görə ailə, ailə adlanıb. Ailə bilirsiniz, ərəb sözdür, bilirsiniz nə deməkdir mənası? Ailə sözü ehtiyac sözündəndir. Filan kəs yağulu ilə, yəni ehtiyacı var ona. Ailə ehtiyac deməkdir. Niyə ailəyə ailə deyilib? Çünki ailə üzvlərinin birin digərinə ehtiyacı var. Xanımın kişiyə, kişinin xanıma, övladın valideynə, valideynin övlada ehtiyac üzərində qurulub. Ola bilməz. Bu ehtiyacı insan başa düşsə, ailənin qiymətini bilir, qədrin bilir. Dəyər verir ona, qiymət verir ona. Ona görə, bu dünya, əzizlərim, ictimai, nizam ictimai nizamdır. Eləyə bilmərik biz tək qala. Kimsə də tək qala bilər, özün kamillikdən saxlayar. Onlar Tarzan, onlar Mauqli və s. İnsanlıqdan çıxar kənara. Ola bilər olsun biri. Məsələn, bəziləri bilirsiniz də, məsələn, inzivanı şərt bilirlər paşlanmaq üçün. Məsələn, çəkilək bir tərəfə, heç kəsə qoşulmayaq, cəmiyyətə qoşulmayaq, insanların dərdinə şərik olmayaq və s. Mənim yadıma gəlir, Seyid Həsən Nəsrulladan o vaxtı bir söz eşitdim. Allah onu hifz eləsin. Allah onun başını uca eləsin ki, necə başımızı uca eləyir dünyada. Seyid Həsən bir söz dedi. Dedi ki, düzdür. Sən əgər inziva eləsin, bir küncə çəkilsin, cəmiyyətdən uzaqlaşsın, bəli, ola bilər ki, sən qeybətdən uzaq düşərsən. Da öz-özü oturub qeybət eləyən dörsən ki. Amma sən əmr bi məruf adında bir dinin, rükünün, sütunun rədd eləyəcəksən, uzaqlaşacaqsan ondan və nəhi ənil münkəri kimi eləyəcəksən və insanlara Allahın yaratdıqlarına xidməti kimi eləyəcəksən. O zaman sən böyük, mühüm vacibatları tərk edirsən. Ona görə, əzizlərim, bizim bu dünya, bizim bu həyatımız Allah Taala nizamı yaradıb, ictimai nizam. Amma axirət dünyası necə? Axirət dünyası isə tam əksinə. Axirət dünyasında nizam ictimai nizamdır. Bu dünyanın xilafinə olaraq, əksinə olaraq, hamımız bir yerə cəmlənəcək, bütün bəşəriyyət bir yerə cəmlənəcək Allahın izni ilə. Amma hamı bir-birindən ayrı olacaq. Onu deyir bizə Allah burada. Və elə ona görə Allah Qur'an-ı Kerimdə fikir verin ayələrə. Məsələn, bir ayədə Allah Teala buyurur ki, İnnəl əvvəlinə vəl axirin ləməcmuğunə ilə miqatin yevmin mə'lum. Surətül Vaqiyə 49-50. Buyurur ki, əvvəllər, birincilər və sonra gələnlər. Yəni, bütün, istər İslamdan qabaq, Adəm babamızdan tutmuş, ta qiyamətə qədər. İnnəl əvvəlinə vəl axirin ləməcmuğun cəmlənəcəklər ilə miqati yevmin mə'lum. Məlum gündə onlar hamısı bir yerə cəmlənəcəklər. Və yaxud Hud surəsi 103-də. Zalikə yevmun qiyamət günü bir gündür məcmuğun ləhun nas. O gün bütün insanlar cəm olacaqlar. Ənnas, yəni bütün insanlar cəm olacaqlar. Amma eyni zamanda Mursalat surəsi 38-ə bax. Hazə yevmul fəsl. Bu ayrılıq günüdür. Yevmul fəsl. Əlbəttə fəslin bir mənası da var ki, fəslul xitab deyirlər. Yəni sözün fəsli. Yəni söz hökm verildi ki, dillərinə fəslul xitab. Amma burada mənası yevmul fəsl, yəni ayrılan. Bir mənası da ayrılmaqdır. Yevmul fəsl, Allah deyir ki, qiyamət günü ayrılan gündür. Cəmənakum vəl-əvvəlin, sizi və əvvəlkiləri cəmləyəcək. Yaxşı, sual, necə başa düşək yevmul fəsl bir yandan ayrılan gün, bir yandan hamımız cəm olacaqsınız? Necə başa düşək bunu? Ona görə Qurandan səriştəsi olmayan bəziləri deyiblər ki, Quranda ziddiyyət var. Əstəğfirullah, nəuzubillah. Amma Quranda ziddiyyət ola bilməz. Allah özü Quranda buyuran kimi, لَوْكَانَ مِنْ عِنْدِ غَيْرِ اللّٰهِ لَوَجَدُ ف۪يهِ اِخْتِلَافًا كَثِيرًا Quran Allah yanından olmasaydı, o zaman Quranda siz ziddiyyət görərdiniz, çoxlu ixtilaf görərdiniz. Amma Quran ki, Allah yanındandı, o zaman Quranda ixtilaf ola bilməz, ziddiyyət ola bilməz, təzad ola bilməz. Nədir mənası? Hərəsinin bir baxış bucağı var. Hər ayənin bir baxış bucağı var, bir prizmadan baxır, bir lihazdan baxır.
Ona görə o ki cəmlənəcək, bəli, bütün insanlar qiyamət günü cəmlənəcək. O ki ayrılan gündür, bunun cavabını verir Allah Əbəsə 37-də. لِكُلِّ اِمْرِئِمْ مِنْهُمْ يَوْمَ اِذِنْ شَعْنُ يُغْنِي Çünki qiyamət günü hər bir insanın özünün məşğuliyyəti olacaq, özünün işi olacaq. Daha orada mən eləyə bilməyəcəm, atam, anam, qardaşım, bacım, övlad və s. düşünə bilməyəcəm. Ona görə yovmul fəsildir, ona görə ayrılıq günüdür. Ona görə eyni vaxtda həm cəm olmadı, həm də ayrılıqdır. Daha doğrusu, cisim baxımından, cəm olmaq baxımından hamımız birlikdə olacaq, amma nizam baxımından, nizam fərdidir, nəinki nizam ictimaidir. Yaxşı, əzizlərim, çox vaxt üzə almayım. Deməli, qiyamət günü Allah Taala buyurur ki, həmən günü insanlar bir-birindən ayrı olacaqlar. Ona görə deyir, la təzzi nəfsun ən nəfsin şeyə. Heç kəs, heç kəsin məsuliyyətini daşımayacaq. Sən və sənin əməlin, sən və sənin imanın. İman və əməli salih həmən günü nicat verən onlar olacaq. Allah bizə onlardan qərar versin inşallah. Və la yuqbalu minha adlun. Və orada heç bir ədil, heç bir fidyə, heç bir əcir, mükafat, müqabil qəbul olunmayacaq. Və həmən günü şəfaət də fayda verməyəcək və kömək də olunmayacaqlar. Bu məsələyə fikir verin, əzlərim. Bu dörd sifətin bir-birlərindən fərqi var. Əvvəlki iki sifət ayrıdır, axırıncı iki sifət isə ayrıdır. Əvvəlki iki sifət, yəni mümkün dövr olsun. Yəni bir kəs başqasının məsuliyyətini axirətdə daşısın, bu mümkündür. Bir kəs öz əməllərinə görə əcir versin, orada müqabil versin, nəsə əvəz versin, bu mümkündür. Amma şəfaət necə? Şəfaət mümkündür, mümkündür? Mümkündür. Yunsarun mənsur olmaq necə? Kömək olunmaq necə? Mümkündür yoxsa yox? Bəli, mümkündür. Fərqi hiss elədiniz. Deməli, əvvəl ikisi mümkün dövr olsun, axırda ikisi isə mümkündür, amma Allahın izni ilə. Biri deyər ki, bunu hardan gətirirsə Allahın izni ilə, deyirəm, çünki ayələrimiz var. Taha surəsi 109-da, Yəvmə izin, la tənfə'u şəfa'atu illə mən əzinə ləhur rəhmə. Qiyamət günü şəfa'at fayda verməyəcək illə, məgər, yəni istisna. Şəfaət fayda verəcək kimlərə? Mən əzinə ləhur rəhman. Allah ki, onlara izin verib. Bəli. Məryəm surəsi 87. La yəmlikunə şəfaətə. Onlar şəfaətə malik deyirlər. İlla, məgər istisna, yəni şəfaətə malikdirlər. Kimlər? Mən ittəxəzə ində rəhmanı əhdə. Allah yanında onlar ki, əhd alıblar. Onların əhdi var, onların izni var ki, şəfaət eləsünlər. Və s. Yəni, bu 27-28-ə yaxın ayədir. Ayətül kürsüdə, təfsir dərsimdə bunu geniş izah eləmişəm. Kim istəsə orada baxa bilər geniş şəkildə. Quranda olan bütün 28 ayə şəfaət barəsində bəziləri deyir ki, şəfaət olmayacaq, yalnız Allaha məxsusdur. Bəzi ayələr deyir ki, Allahın izni ilə mümkündür. Bəzi bu dünyada şəfaət, bəzi ahirətdə şəfaət, bəzilərində mələklər şəfaət verəcək, bəzilərində bəzi insanlar sifətləri ilə, təfsilatı ilə izah eləmişik həmən dərsdə geniş şəkildə. Yaxşı. Əzizlərim, ona görə bu ayəyə fikir verəndə elə bilməsinlər necə ki, bəziləri bu cür başa düşürlər ki, bu ayədə bu dörd sifətin dördü də elə eyni qəbildəndir. Yəni necə ki, mən sənin məsuliyyətini daşıya bilməyəcəm, eləcə də şəfaət də mümkündür. Yox, ikisi mümkündür, mümkün deyil, amma ikisi isə mümkündür, amma Allahın izni ilə, Allahın izni ilə. Əzizlərim, burada da ustadlarım, böyüklərim, onlardan üzr istəyirəm, bu elmi dillə desək, əvvəl iki sifət ki var, heç kəs, heç kəsin məsuliyyətini daşımayacaq və qiyamət günü əməlləri və görə əzir verə bilməyəcəksən, bunlar ikisi salibə bir intifail mövzudur. Amma qalan ikisi isə salibə bir intifail məhmuldur. Əlbəttə, bunlar tələbələr üçün inşallah. Və yaxud istəyirsən deyən istisna münqatidir, istisna müttəsildir, istəyirsən təxsis təxəssüsən xaricdir, daha bunlar öz məhəllində. Ona görə əzizlərim, qardaşlarım, nə deməkdir bunlar? Xülasə deyim sizə, məsələn, bir dəfə var ki, deyirsən ki, məsələn, mən sizə tapşırıram, deyirəm ki, ey mənim əzizlərim, bütün insanlara hörmət qoyun, amma filankəs filankəsdən başqa. Burada əslində ona da şamil olmalı idi, mövzu vardı. Sadəcə olaraq hökum dedim ki, ona aiddir. Amma ikinci dəfə nə deyirəm sənə? Deyirəm ki, ey əzizlərim, bütün insanlara hörmət qoyun, yad planetlərdən başqa. Və
Burada əslən mövzudan xaricdir. Sözsüz ki, biz onlara hörmət qoymayacaq. Ona görə bu ayədə mühüm məsələdir ki, insan diqqət eləyəndə, düşünəndə, tədəbbür eləyəndə görürsən ki, bəli, o ki, qiyamət günü mən sənin məsuliyyətimi daşıyım, sən mənim məsuliyyətimi daşıyasan, bu mümkündür, bunun mövzusu olmayacaq qiyamət günü. Öz əməllərimə görə əcr verim, bağışlatdırım özümü, bu mümkün olmayacaq. Bunun mövzusu yoxdur əslən, söhbəti belə gedə bilməz. Amma şəfaət mövzusu var və yunsər mövzusu var, nəsr mövzusu var. Əlbəttə, geniş də danışmaq olardı. Bu miqdar birinci xütbədə kifayətlənirəm. Allahın verirəm izzətinə, cəlalinə. Allah bizi Qur'anı düzgün öyrənib, ona əməl edənlərdən qərar versin inşallah. İlahi pərverdigari aləm. İslami və müsəlmanları hər yerdə əziz elə. İlahi pərverdigar aləm, İslam düşmənlərin zəlülü xar elə. İnnə əhsənəl hədith və əbləğəl mu'izə kitabullah heythü yəqul Əuzu billahi minəşşeytanirracim Bismillahirrahmanirrahim Qul huvallahu əhədəllahu səməd Ləm yəlid və ləm yulad Və ləm yəkulləhu kufuvən əhəd Sədəqəllahu aliyyul azim Salavat zikrinin.